Tacikistanın paytaxtında kütləvi bayram tədbirlərinə hazırlıq gedir. Bu barədə Sputnik xəbər yayıb. Bildirilir ki, Düşənbə şəhərinin 96 yaşı tamam olur. Qeyd edək ki, hər il aprelin 3-cü həftəsində qeyd olunan bayram çərçivəsində kütləvi yürüüşlər də planlaşdırılır. Tacikistanda hazırda koronavirusun qeydə alınmadığı son qalalardan hesab olunur. Burada indiyə kimi COVID-19-a bir yoluxma belə qeydə alınmayıb.